başlanır Hüseyn əzası. Başlanıb Hüseyn əzası Fatimə nəvaya gəldi. Başlanıb Hüseyn əzası Fatimə nəvaya gəldi. Baş açıb oğul anası. Gəmli Kərbəlaya gəldi. Ay Hüseynçilər, bu təziyə aşıqlərə mirac-ı şərəfdir. Bu təziyə aşıqlərə mirac-ı şərəfdir. Baş qarəsi başlarda bizə tac-ı şərəfdir. Kim keçməsə başdan ona aşıq demək olmaz. Ay Hüseynçilər, kim keçməsə başdan ona aşıq demək olmaz. Başdan keçən aşıqdır ki, həllacı şərəfdir. Təhqir ilə kim baxsa əgər təziyə darə, çoxları yalan deyil, nə xəbərdir? Təhqir ilə kim baxsa əgər təziyə darə, bir fikr eləsin zatinə, muhtac-ı şərəfdir. Vır sinövə, ay Hüseynçilər, vır sinövə, əl çəkmə Hüseynin ətəcindən. Vır sinövə, əl çəkmə Hüseynin ətəcindən, bədbinilərin herfəsi, Hərrac-ı şərəfdir, kim bəzmə əzadariyə büdət adı qoysa, qarətgəri dindir, işi tarac-ı şərəfdir. Bir dənə tu dəhəni bıraq vəhabilərin dəhənindən. İndi vəhabi bizim səmtə atur tişəsini. İndi Vəhhabi bizim səmtə atur tişəsini, şiə qeyrətlə, tədəbbürlə bilən dişəsini, dadə Əbbası çağır, kəs onların rişəsini. İndi Vəhhabi bizim səmtə atur tişəsini. Ay Hüseynçilər, ayaq ol. İndi Vəhhabi bizim səmtə atur tişəsini. Şiə qeyrətlə, tədəbbürlə bilən dişəsini. Baba, dadə Əbbası çağır, kəs onların rişəsini. Bu birisi ondan da bətərdir. İstəyən bunu qutarandan sonra, hər yerdəsən ağamın əzası başlanır. Ləbbeyk ya Əbəlfəz, şuru eləyək mədisimizi. Biri min ildə məzəmmət edə pərvanələri, biri min ildə məzəmmət edə pərvanələri, yanacaq şəmə genə, boşla bu əfsanələri. Əcnəbi kurolu gördükcə əzaxanələri. Əcnəbi kurolu gördükcə əzaxanələri. Hər nə tədbir eləyir, kəssin Hüseyn vay səsini, kəsər axırda Hüseyn vay səsi öz rişəsini. Ləbbeyk ya Əbəlfəz! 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 Səlamu ələk ya Əbə Əbdillah! السلام عليك يا فاطمة الزهراء جلد محرم جند يا ابن فاطمة
Ayağımın yasına gələnlə qədəmlər üzə qurban olur. Gəldi Məhərrəmin Kenədə yəbnə Fatimə. Ağa başlandı matəmin Kenədə yəbnə Fatimə. Ağam, ağam, ağam. Ay Hüseyinçilər, ver xəbər, dərdi olanlara denən qəm gəldik. Başıla bağla qərar. Uzun vaylan alar, azadı vaylan alar, bağla bağla bağla. Başıla bağla qərar, məsəmə matəm gəldik. Sinə vır səslə, Hüseyni qərə pərçəm gəldik. Ay davadən yorulam. Məhərrəm gəldi, çağırın yüzləri əşyə bürən bürünənlər gəlsin. Qərə pərçəm dalı sıcaq, sürünənlər gəlsin. Bəzmə təclilə şuunat imamətdir bura, mərkəz kongereyə şən o şərafətdir bura. Ayrı fikr eyləmə dərqah ibadətdir bura. Getmə ayrı qapıya bab səadətdir bura. Qəm yemə olsa nə əndazə əgər dərdün ağır, baba qəlbimi pak elə, sidqi ilə əvvəl fəzli çağır. Bu 3-4 dənə axırda elə eşqilə əvvəl fəzli ağan istəyək mədisimizə. Çox dərdmənd var, çox acətmənd var. Ümid ilə keşfərimizin hər lüxtəsindən dərdin götürüb gəlib ağam Əbəl Fəzl ağanın yasına. Biz də ağanı bir ümid ilə çağıraq. Kəlbəcəlil əmini də bir dua eləyək. Allah yanda veriyəm Əbəl Fəzl ağanın ehtiraminə cəmi mərzindən bizim dəstəmizin zəhmət keşidir. Allah ona da inşallah nəcat kəramət eləsin. Sərdar-ı şərəf sahib-i solətdir. Fərzəndi şəhənşah quşlərinə həkdi Əbəl Fəzl, sərdər bir behiştə yazılıb, təkdi Əbəl Fəzl, Ferdosi yazıbdır, vəli əfsan nədir Rüstəm? Rüstəmləri heyrətdə qoyub Fatih-i Əlqəm, Əbbas əbərmərdə şücaətdi müsəlləm, Burada ağama bir əhsən deyəcəksən qurban olum.
عباس ابر مردک شجاع انسان بابا چخ جرمالی داشوار ولی الماس اولا بیلمز من رستم دستان جل عباس اولا مادر آتیلا را آقا دردی و مام را آقا مام آقا مام آیا برد آیا برد آیا برد آیا برد آقا دل و جوات و مال و آقا Çoklar düzürlerden yorulup ağa Deyip gidiye makam yazı başlar Yandım Allah, yandım Allah, yandım Allah, yandım Allah Siz güzel abi balaca balaca Çöneyi yollaylar Deyip bana derdini bünler Yalama ben ve derdi yalam Aya ben ve daya ben Çox görməli daş var Vallah günləri xanım nəzər elər Məli sən icaran olma Ay dərdi mən Çox görməli daş var Vəli Elmas ola bilməz Min rüstəmi dəstan gələ Abbas ola bilməz Ari Dayan Ari Abbas ağanın çoxları divanəsidir Kuy eşqində onun aşığı məstanəsidir. Eşqinin sitcəsi hər bəzmidə rayicdir onun. Paç adı dəhrdə, hər dərdə mualicdir onun. Ağanın nuri velə nuridir, xamuş olmaz. Baba tacəhan var, onun isarı fəramuş olmaz. Din-i İslam'a çetin merhalede yar oldu. Leşşer-i Şah-ı Şehidane alemdar oldu. Ders-i hurriyet o eşk örgedi bazadelere. Etmedi beyat ezelden tüle gazadelere. Pozdu biganelerin nakşe ve bernamesini. Cibhədən qaşmadı Bizim ağamız budur Cibhədən qaşmadı Bir iddi fərrar kimin Dayanıb cəng elədi Heydəri Kərrar kimin Bir qədər yaz gələm Havasın məndə olsun Bir qədər yaz gələm Abbas necə cəng elədi Bir qədər yaz gələm, Abbas, necə cəng elədi? Ərsəni ləşkəri ədayən necə təng elədi? Gördülər təlli ənüv rəzmi cəhəşir gəlir. Dildə təkbir deyir, qorrişə şəmşir gəlir. Din-i İslamə o gün xidməti şayan elədi.
çox furumayaları varıdı, neyran elədi. Cəng edib bir yerə çatdı o yəli Heydər xu. Əlqərəz marid ilə oldu ağam ruhdər ruh. Canım sənə qurban, əbəl fəs, marid də yeki az qəbitərin pəhləvanan Ömər Səd. Cəng edib bir yerə çatdı o yəli Heydər xu. Əlqərəz marid ilə oldu ağam ruhdər ruh. Kull şamatı da marid dedi məşhur mənəm. Mürtəza oğlu dedi nur ol əla nur mənəm. O dedi qol rəyasət məni sərməst eləyib. Bu dedi post rəyasətdir səni pəst eləyib. O dedi tiğəyə borrəndəyə almasam mən. Bu dedi ümmülbənin oğluyam Abbasam. Bax, bax, bax. Çəşin, bir dəxil. O dedi tiğəyə borrəndəyə almasam mən, bu dedi ümmülbənin oğluyam, Abbasam mən. O dedi cəng o cədəl fənninə aqahəm mən, dedi yumaqzuvi, şagirdə yədullahəm mən. O dedi marid məruf mənim adimdi, bu dedi Heydər Səfdər mənim ustadimdi. O dedi ləşkər Şamitlə sipəhdar mənəm, bu dedi ləşkər İslamə ələmdar mənəm. Bunda görüm ağama necəksən deyəcəksən. Ah o dedi hər yerə gitsin, yolumu mən kəsərəm. Baba bu dedi yol kəsəni əskərə qurban kəsərəm. Dalbəndi ondan bətərdi, qurban olun. Ah, o dedi, hər yerə gitsin, yolunu mən kəsərəm, bu dedi yol kəsəni əskərə. O dedi, xeymələri zülm ilə mən yandırıram, baba bu dedi yandıranın gərdənini sındırıram. Ay kəlaminin də burada neçə bəndi var? Neçə bəndi var burada? Qəşəh bulaqas. O dedi, hər yerə getsin. Marid dedi, yolumu mən kəsərəm. Bu dedi, yol kəsəni əskərə qurban kəsərəm. Bəh, canım sənə qurban ağa. O dedi, xeymələri zülm ilə mən yandırıram. Bu dedi, yandıranın gərdənini sındırıram. Hə? Elə ki, bunu dedi, Maridin rəngi qaçıb ərsədə heyran durdu. Sözə söz tapmadı. Ləbxəndə təzahür vurdu. Doğru meydanda qəzəbdən atını çapdırdı. Röbə Abbas o xəbisin ürəcini doldurdu. Heç birin görmədilər, toz göyə qozandı fəqət. Əbəlfəz ağa neynədi, Maridin gör başına nə oyun gətirdi. Əldə bir neyzə var idi, o şəriri dəqəlin, atcağın gördü bilafasilə əks oləməlin. Neyzəsin tutdu ələmdar o hərifə cədəlin, iki barmağının arasında. Qaytərə bilmədi marid dalı, Əbbasın əlin atıb eyləndi, görüb ərsədə veylandı fəqət. Elə düşdü atdan, at baş götürdü getdi. Ömər Səd baxdı, gördü, bəz xərabdır, neynəsin burada, maridə nə köməhlik eləsin. İmam Həsən ağanın gibi atı qarətə getmişdi, onu yolladı meydana. Gördü Səd oğlu onun ərsədə tab o təbini, fəvri göndərdi İmam Həsənin mərkəbini. Mərkəbi görcək Əbəlfəz bilib mətləbini. Neynədi Əbəlfəzlığa?
görsədib əhli fünunə hünəri əcəbini, tək səvaranı cəhan fənninə heyrandı fəqət. Nə qədə əbəl fəzağıya əhsən deyib sən hamısı bir yana, bu bir dənə dünyaya dəyər. Ağa ki, İmam Həsən ağanın mərkəbin gördü əbəl fəzağa neynədi? Qoymadı mərkəbi qarət şodə, əqyara çata, uçdu hali hərəkətdə öz atından o ata. Bilmədim ar gözün öldürə ya nərata. Bah, bah, bah. Az qalıyam ağlamalı yerlərinə. Bilmədi mari gözün öldürə ya nəhrə ata dedi təll üstə Hüseyn harda zanay məzlum ata balonun iş gəmi yox ləblər yət candı rəgər Ömər Səd dəstur verdi, ləşkər yol verin, bu Əli oğlu Əbəl Fəzli. Mərhum Müzəvilin iki bəndi var burada dünyaya dəyər, dedilər xaridim, fori fəratın yolunu. Dedilər xaridim, fori fəratın yolunu, bu gərək su apara xeymələrə. Yetişdi nəhri əlgəmə, pərcəmin vurdu yerə. Yəni fərat oldu bizim. Onda gördülər, rüqəyə qaca-qaca gəldi. Rubabın xeyməzinə, nənə məcər viyal əlvə. Siz bir zəhra bu məcər sahibləri yaddan çıxarmayın. Min ümidlən evdən çıxanda dərdin götürür gəlib əbəlbəz yazına. Amma and ola zəhraya məclis gərdanlıq üçün demiyəm. Uşağın köynəyi mənim ürəmi yandırıb o. Məşin doldurdu suyla yolun nəxlistanidən zaldı bəlkə Hüseynin balalarına suyu tez yedirə elə yalvar ey Allaha əbəl fəzlağa Xudaya qoyma məndən qəlbi sınsın qəmli sultanimin 35 ildə bir yol olmayıb eşximdə nüxsanim. Aparsam məşiyə xiyamə olar asu dəvicdanim. Vəlikəm məşim olmazsa qalar əllərdə damanim. Dedi Allah, elə məşi bası sinəsinə, gəlin xeymələrə. Dedi Xudaya, Əlimdən tutmasın, tutma, əzəl peymanına xatir. Sənə yalvar, meyur bəndə, ləbi ət canına qadir.
نه لیلا نه ربابین دیده ی جریان نه قادر الله منه رحم ایله زن ایله حسین حال نه قادر آخه قرداشم از تو قال ویر بیجا آیا برباز آیا برباز آیا برباز آیا برباز ایله بو فکر ده ایله ازی ازی نه دانشی ای فقط الله منه جرمنده ایله من Balalar yolumu gözley, Rügeyye indi dəllizde, durup dur elde Cezuz. Şeyinin ağlı yürel an heremde, gemli banuz. Beşikde men gelende, can verirdi teşne ağız. Rubab ne getiriliydi, Ali Asgar yaram eliye bilmeydi. Ele ağa bu hali de, geley heymelere. Ola səd heyf, ağlamalı yerlərinə qalıyam. Xanım Zəhra özü bu gün əlimizdən tutacaq. Ola səd heyf, o molanı qoşun doğr elədi. İmam-ı Zəman ağa məşşi oxlandı, yüzə gözləri qan yaş elədi. Dayan! Bağladı kufeliler Hazret'e çare yolunu Saldılar tennem onu sağ kolunu sol kolunu Gözünden ok vurdular Başından ahenem udu vurdular İmam-ı Zaman gözler dolup kanlan Dayan, dayan, dayan deyim ağla Ağanın gözünden Xeymiye gitse bu ahval ile vav eyladi Yalvarır mercebine xeyme zeraden uzak ol Niye? Teşneler görse beni ruhime çok izadi Bu kap beni xeymiye var mı? Yoxdur məcrimdə suyum, xeymə zərədən uzaq ol. Ola şərməndə görüm, bu ox atan jəddar. İmam-ı Zaman ağa, kollar bədəndə yox. Atın üstdən üzü üstə gəldi yerə, qoşun cəmal. Bu bəndinə mən özüm çox ağlamışam. Onlar iki cəngilə Əbəlfəzlağanın qabağından qaçmışdılar. Elə ki, Əbəlfəzlağa yıxıldı yaddan. Dedilər, bişdi əcəl dası, qoleyası gəlin. Ay qaçanlar qəyidin. Ay qaçanlar qəyidin, yıxdılar Əbbası. Burada qabaqda bir həssas yer var, onu deyib şabiyyəti verirəm. Vallah dünyaya dəyər. Ay qaçanlar qəyidin, yıxdılar Əbbası. Gəlin, doldu cəmiyyət ilə nəhr ilə meydan arası. Mən bunu hamızdan sual eləyən bir qeyrətli adama dil yarası, biraz amcədin olar. Biri dil yarası vırdı, biri xəncər yarası.
Vaxtı yaxı yağma dedi, qəlbimi də qəm dəldi, ağa. Elə yana yana Hüseyni çağırır. Gəl Hüseyn, Həzrəti Zəhra özü də gəldi, ağa. Ağa, gənənəm gəlib, ağa. Elə yana yana dedi, qardaş, ölüyəm, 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 ölüyəm. Eybi yox, Əbi Abdullah ağa yolundadır, Əbi Əlfəz ağanın yolunda. Dayan, havasın məndə olsun, o ki deyəm həssas yer, iki dənə qalıyam, ha budur bax. 34 il, 34 il, qardaş buna deyəri bax, 34 il Hüseynin məhzərində zindəci elədi. Amma bir dəfə qardaş çağırmadı. O zaman ki atın üstdən yerə gələndə yana yana dedi qardaş ölüyəm, ölüyəm. Budur bax, dayan, dayan, dayan. Zeynəbdir, Zeynəbdir. Gördüm təlinin üstündə Hüseynim əvvəl bir xoşhal oldu. Ondan rəngi zaraldı. Hüseyn niyə bu hala qalıbsan qardaş? Dedi bacı, 34 ildir bir sözün arzusundaydım, onu yaşadmışam. Bacı, ağla son buna ağla, suz işləhni eləm darimdə, dağdaş zəzrəmim. Bacı, heç mənə qardaş deməzdi, indi qardaş zəzrəmim. Sənə qurban. Ay Hüseyni ağlayanlar. Ay dərdin götür Hüseyni nəzazilə gələnlər. Ay məriz yolanlar. Ay dəş quzariyə gələnlər. Heç mənə qardaş deməzdi. İndi qardaş zəzlənir. Gəldi qardaş valininə. Nə halətdə? Bilməyən burada bir söz var, taqətim var, ya yox, bunu eşidəsən. İmam-ı Zəman ağa, özün məni bağışla bu bəndidə. Çox açıq bir ozədir, çox açıq bir şeydir. Məni bağışla ağa, belə başıma dolanım ağa. Biliyəm əlan özündə, cəddimin əzazində, yana yana deysən. Düşməni namərd olan ağam, lay lay. Ağam layla, ağam layla, ağam layla. Gəldi balininə. Ata, bu iki əbəlfəz söylə, peymaneyi bu eşkə şahid ələmdir qardaş. Ayrılmayan bədənlə tənha qədəmdir qardaş. Pişvazıqa gələrdir, sporlar gələrdir qardaş. Dayan. Yanara va, yamana, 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 yamana. O ki deyən budur. Gəldi Əbəlfəzin balininə. Yaralı başını aldı dizimizdə. Üzün qoydu Əbəlfəzin qanlı yüzünə. Dedi Abbas, görüyəm gözümə ox vururlar, neynək? Başından ahənə müdəyib, neynək? Balalarım sənə qurban ay qardaş, amma səndən bir sualım var əvvəlbəz. Nə mənədir sualı? Abbas, fərmayiş etdi şəh yanıram bu məlalümə. Nəyə yani? Əvvəlbəz, söylə görüm, nə gəldi o ziba cəmalüvə? Axı, üzüvə nə gəlib, ay qardaş? Ərz eylədi şəhat, deyərəm, lək, qəm yemə. Hüseyn, sən bilənəm bu məsələni Zeynəbə. Demə. Yardım, Allah!
bəndirəmi yandırır. Ərz eylədi şəhad, deyərəm, leç, qəm yemə. Sən bilənəm, sən bilənəm bu məzələni Zeynəbə. Demə, niyə? Axı bacım dözə bilməz. Bacı qardaşın razı olmaz dırnağına daş dəyə. Sən bilənəm bu məzələni Zeynəbə demə. Ağla son buna ağla, İmam-ı Zəman özün məni bağışla. Dedi Hüseyn, yarə dəyə. Sərdarə cəngdə deyim yarə dəyər bu rəsmidir sərdarə cəngdə axı atdan düşəndə qaldı əyağın üzəngdə Şahidi verim. Siz bir zəhra mərizləri də yaddan çıxarmayın. Yazıb 5 ildir mərizəm, Tehrandan gəlmişəm. Şəfaxani Həzrəti Əbəl və Zağıya. Deyiblər, hər dəbildə ağamın yazı başlanır. Bir cavan diyoruz, yəyləşib burada, şimdi dərmanı olay. Allah çox ildiması dua eləyən var, mən bunu lazım deyim. Əbəl və özün göz Bu gözlərlə bu məclisə nəzər elə ağa Sən, sən yarə dəyər Bu rəsmidir sərdarə cəngdə İstəyirsən biləsən üzümə nə olur Qardaş, atdan düşəndə qaldı yayağın Üzəngdə Hüseyin mərkəb dolandırıbdı məni, qanə bürünmüşəm. Andola nənəm Zəhraya, atdan düşəndə toprağın üstə sürünmüşəm, ay qardarı. Qurban olum sizə, şəhabiyyətə də cavab verərsiniz. Allah hamıza əc versin inşallah. Əbəl fəzli Ələmdari Məni gözündən atma Çoxdur, qolun yoxdur,
yaran çoxdur, yaralı yerdə yatma, yaralı yerdə yatma. Bu çöldə xoş diləm sən ilə, bu çöldə xoş diləm sən ilə. Gözün silim danış mən ilə, gözün. Ağlasam buna, ağla bu bende. Dayan ey, senden 5 dakika bana fırsat ver, başvurat olalım seni. Bilirsen ki, ürək doymur, səfalı dilmişin sözünle ne bəlir. Bəyan eylə, görür. Ne mənə deyil, əvvəl bəs, məgər məndən sonra kim var, bu çöldə dad və yetişsin, əlün ki yox vücudündə, o xiç xatdı kim, gözünlən bu çöldə xoş diləm səni. Gözün silim danış, gözün silim danış məli. Əbəl fəzli mələm darim, xoş diləm sən ilə, bu çöldə xoş diləm. Evin abadayı Fətullahi görməyəz. Gözüm silim danış mən ilə, gözüm silim danış mən ilə. Əbəl fəzlim. Çox danışdırdı Hüseyin, gətdi əbəl fəzli dilə, çox danışdırdı Hüseyin. Gətdi əbəl fəzli dilə. Qulaq as, vallah dünyaya dəyər, gözəl yazıb ustad hadi. Çox danışdırdı Hüseyin. Gətdi əbəl fəzli dilə. Boşla Abbası dedi, get Zeynəbə bir fikir elə.
Hazret Hüseyin başım sağ olsun, düştü başım ellere. Gözlerim başım kolum kurbandı oğlum Esker'e. Kardeş ölenler beni bağışlasınlar, ağlasın bunu ağla dedi Hüseyin. Hüseyin bana bak dedi Hüseyin, başım üstte ağlama. Düşmem bakır dur get Hüseyin. Heybeni halvet ele, ağla ve fali ekber. Yandım Allah. Sen başına bir iş yarıp ahele mudun zerbesi. Ben zeyrem mamesiz başım şikezde zağere. Etti fermayiş nece men gözlerimle göz yumum. Gözlerim kurban ola güldek dağılmış becere. Cane belfez, cane belfez, neynedin sinönde kanlı bercemin. Merkep üstünde ağır cismin düşende lengere. Salim el ister gören göz kalmamıştı heç biri. Suretin üstten düşürsen her şeyin üstten yere. Bu bende beni yandır ey Abbas. Gözlerinden kanı eşimle yudum bu niyete. Dert azalsın dilde baksın gözlerim bu gözlere. Ama kardeş kaş silmeydin ele kanlı kalaydı gözlerin. Niye? Gördü bir sahne gözüm, yandım melal edicere. Yadime kanlı gözün saldı, nenem Zehra gözün ay kardeşi. Yadime kanlı gözün saldı nenem Zehra gözün. Menzer didemde açtı yandıran bir menzere. Dedi sen söyledi senden kabal geldi, nenem öpdüm eli. Söyledi senden kabal geldi, nenem öpdüm eli. Gözlerim sildi, gözüm düştü, cemaliyem vere. Nili ruhsarın gözün gördüm, alıştım zineden. Çıxdı yaddan öz gözüm ay kardeş. Hüzün senden kabak nenem Zehra geldi başımızda kardeş. Söyledi senden kabak geldi nenem öptüm eli. Gözlerim sildi gözüm düştü cemali enbere. Nili ruhsarın gözün gördüm, alıştım zineden. Çıxdı yaddan öz gözüm, yandım betiyat her ay kardeş.
Ay Əbəlfəz. Ay Əbəlfəz. Ağa, təşküzarıvə gələn var ağa. Məriz olan var ağa. Dərdi olan var. Sən bilinən öz zəhra. Ay Yahudini qapısından naümid eləməyən ağa. Ay Yahudiyə şəfa verən ağa. Hamıya bir nəzər elə. Əcri var Mola dedi Zəhraya hər kim ağlasa Çox ümid ilə gələr Yom cəzadə məhşərə Nigəran olma Ay Zəhranın balasını ağlayan Əcri var Ey Mola dedi Zəhraya hər kim ağlasa Çox ümid ilə gələr Yom cəza deməşər İş belə gəldi Əbəlfəz İş belə gəldi Olan oldu Keçən keçdi Sözüm yox Bax, başın üstündə bu qəddi bükülmüş rəhbərə. Əbəlbəs, sən yıxıldın, dini İslamın yıxıldı bərcəmi. Çatdın üzrət bu bəlalı çöldə qomi qabərə. Əbəlbəs, sən yıxıldın, yəni ümidi kəsildi itirədi. Bundan bir yana balalarımın vay gününə ay qardaş. Zeynəbimin yaman günü olar ay qardaş. Ey ay qardaş. Yaralı şirim sen Ey kollar
qurban olum. Ey qolları qaraqlasi. Yatma yatdı ələm. Yatma yatdı qaraqlasi. Yatma yatdı qaraqlasi. Məhəmon irimsən, məhə. Gözəl vəzirim, gözəl vəzirim sən. Sənə gözüm, sənə gözüm qurban. Yaralı şirin, yaralı şirin sən. Bir də qurban olun məhəmonirim, məhəmonirim sən. Gözəl vəzirim, gözəl. Səsləyim candan, parə parə sözə sözüm qurban. Parə parə sözə sözüm qurban.
ya ben siz bir Zehra Ay Hüseyin'in gerezinciyem. Ne çayıldı bu dözlerin zevmedin cece. Ne çaylardı düdürler avarazıdı. Ama demişem cellemini geran olma. Düdürlerin düdürü var. Evvel vez evvel. Buna bak, gördü kardeş durmadı, Hüseyin. Baktı Hüseyin sağız ola. Gözler yağlar, el belde durup düştü yola, düştü yola. Gəlib iki bəndinə qutarım, dedi Abbas, bu gedə xeymələrə. Buna bax, dedi Abbas, qorxuram mən getməsəm, qardaş, bacım Zeynəb gələ. Qızlara bir baş çəkim, gəlləm, xuda biz ələ, ay qardaş, ay qardaş. Zəmət və ucalıb nalimi sinələrə qaytarma. Bu bir ya təməssülatı bu cəmidən qəbul elə. Tamam mərizan İrana, məxsusən iltiması dua eləyən mərizlərə, hamılarına əbəl fəzləli ilə dərman elə. Xudaya, səni yanda bir yəm Hüseynivin ehtiramına, böhtərin duabıdır, hamımız günəhkar bəndiyək,
xətakar bəndi heç bu günahlarımıza qələmi əff etək bağışlanmamış bizi bu dünyadan aparma bin nəbiyə və alih və bi hürməti fatihətimən